Tarix və pop mədəniyyəti boyunca hər şeyə ərsiyə gətirən həqiqətən böyük duetlər olmuşdur. Bu məsələlərə daha yaxından baxsaq, tez-tez ən yaxşılarının pislərlə qarşığı olduğunu görürük. Əslində onların uğuru hətta çox fərqli olduqları üçün ola bilər. Biz xaos elə düzgünlüyün söfdələşməsini görməyi sevirik ya da indi fikirləşəndə daha çox ideya ağlıma gəlir. Holmes və Watson, vəyyə, Erni və Bert, ya da Tina Fey və Amy Poehler canlandırılan hər bir personaj dueti, hətta Bolqarıstan və Almaniya. Gözləyin. O bilsin ki, mən coğrafiya ilə məşğul olan beynimi biraz vəhşi istiqamətə düşməyə icazə verdim. Amma geosiyasi baxımdan Bolqarıstan və Almaniyanın uzun bir tarixi var. 2020-ci illərin əvvəllərində onlar yaxın əlaqələri olduğu avtomobillər və qiymətli metallar kimi məhsulları irəli və geri rahatlıqla keçirə bilirdilər. Uzaqdan onlar yaxın dostlara bənzəyirlər, lakin bir çox duetlərimizdə olduğu kimi qeyri-bərabər münasibətlərdir. Almaniya Bolqarıstan üçün Almaniyadan daha vacibdir. Sürətləndirilmiş coğrafi kursuna xoş gəlmisiniz. Son bir neçə epizodda biz gücün ölkələri formalaşdırmaq və stabilliyi üçün necə hərəkət etdiyi barədə danışacağıq. Biz qısaca qeyd etdik ki, iqtisadiyyatın gücü dövlətin ahəngdarlığına təsir edən cəhətlərdən biridir. İqtisadiyyat və yaqıtlığın tədqiqi, qərar vermə və insanların qaynaqlar ətrafında stimullara necə reaksiya verməsi, fərqində olub-olmamasından asılı olmayaraq, hər kəsin həyatına təsir göstərir. Yaşayışımız və maddi nemətləri necə istehlak etməyimiz dünya ilə münasibətimizi formalaştıran şeylərin bir hissəsidir. Beləliklə, Bolqarıstan və Almaniyanı, xüsusən də ticarətdə belə əlverişli cütlük edənə başa düşmək üçün malları irəli-geri bir qolu olan iqtisadi coğrafiya çərçivələrindən istifadə edə bilərik. İnsan coğrafiyası insanların harada və necə pul qazanması ilə əlaqədardır, lakin bizim iqtisadi fəaliyyətimiz həm də yaşadığımız güc strukturları ilə bağlıdır. Beləliklə, insan coğrafiyaçıları həm gücü, həm də iqtisadiyyatı öyrənirlər. Çünki güc və maddi sərvətlə münasibətimizi başa düşmək qlobal miqyasda insan nümunələrini izah etməyə kömək edir. Əhalinin sayının necə əlaqəli olmasından tutmuş iqtisadi imkanlara, resurslardan istifadəyə Miqrasiya meyllərinə, şəhərlərimizin düzülüşünə, hər bir şeyə təsir edir. Coğrafiyada iqtisadiyyat və siyasətə birlikdə baxmaq və onların qarşılıqlı əlaqəsini öyrənmək siyasi iqtisadiyyat adlanır. Siyasi iqtisadiyyat üzrə təhsil almış coğrafiyaçılar həm siyasi, həm də iqtisadi gücün hərəkət etdiyini deyirlər. Dünya boyunca bu güc qeyri-bərabərdir və insanların iş və yaşayış tərzinə formalaşdırır. Bu o deməkdir ki, biz ticarət siyasətinin malların istehsal edildiyi yerə necə təsir etməsi kimi məsələləri öyrənirik. Məsələn, İpək yolunda gördüyümüz kimi. İqtisadi coğrafiyaçılar olaraq ədviyatlarla zəngin olan ölkələrdə sərvətin necə formalaşdığını anlamaq istəyirik. Əslində o sərvəti kim toplayıb, kimlər regionda inkişaf etdirməyib və hansı siyasi imperiyalar və ya tayfalar kimi strukturlar ticarət modellərini gücləndirir və bu strukturları qoruyur. Ancaq bunu bir çox fərqli təriflərlə öyrənən bir çox insanlar var. İqtisadi coğrafiya öz mahiyyətində maddi sərvətlərin dünyada paylanmasını təsvir etməyə çalışır və sərvət adətən qeyri-bərabər paylanır. Coğrafyaçılar olaraq biz bu qeyr-bərabərlik niyə mövcud olduğunu bilmək və insanların niyə fərqli iqtisadi imkanlara malik olduğunu anlamaq istəyirik. 1990-cı illərdən bəri Bolqarıstan iqtisadiyyatı güclənməyə davam etdi. Baxmayaraq ki, 2020-ci illərdə hələ də Almaniya və bəzi digər qonşularından daha kəsib idi. Bütün coğrafyaçılar kimi iqtisadi coğrafyaçılar da sərvət haqqında məkan olaraq düşünəcəklər. Biz iqtisadi işi də 3 əsas kateqoriyaya qruplaşdırmaq kimi düşünürük. Həqiqətən sağlam iqtisadiyyat hər üç iqtisadi fəaliyyətin elementlərinə malik olmalıdır və onlar çox vaxt üst-üstə düşür, eyni məkanlarda mövcuddur. 2020-ci illərdə Bolqarıstan iqtisadiyyatının böyük bir hissəsi xamma istehsalına əsaslanan əsas iqtisadiyyatidir. Onların Almaniyaya ən böyük ixracatı xam misfirizi və digər qiymətli metallar kimi ilkin mallar idi. Kənd təsərrüfatı, mədənçilik, ağac kəsmə və ya ovçuluq kimi torpaqdan gələn hər şey əsas fəaliyyətlərdir. İlkin istehsalda vacibdir. Çünki qida, minerallar və parça kimi yaşamaq üçün lazım olan əsas materialları necə əldə etdiyimizi göstərir. Hər bir dövlət sistemində bir növ ilkin istehsal var. Lakin ilkin istehsal öz-özünə çox sərvət yaratmır. Gəlin həmin klassik coğrafiya nümunəsi banan haqqında düşünək. Bu səyahətə başladığımız zaman birinci epizodda öyrəndiyimiz kimi, bu bananları yetişdirən insanlar çox pul qazanmırdılar. Ancaq plantasiyalara sahib olan şirkətlər bunu etdilər. 2-ci dərəcəli iqtisadiyyat həmin əsas məhsulların istehsalına və ya emalına əsaslanır ki, bu da onlara dəyər əlavə edir və sahibinə mənfəət gətirir. Beləliklə, plantasiya sahibləri bananları həqiqətən dəyişdirmədilər, lakin onları emal edib qablaşdırdılar. Nəticədə daha baha sata biləcəkləri abışı gətirdilər. 2020-ci illərdə isə Almaniyada inkişaf edən sənaye və ya 2-ci dərəcəli iqtisadiyyat mövcud idi. Coğrafiyada belə bir deyim var: Əşyaya sahib olmaq kifayət deyil resursları olan yerlər, təkcə sərvrətlərini tonlarla başqa məhsullar hazırlamaq üçün xammalı emal edərək pul qazanan başqa yerləri ötrürlər. Lakin nəticədə Almaniya və Bolqarıstanın hər birinin öz iqtisadi yollarını tutduqları müxtəlif istiqamətlər onların müasir siyasi, iqtisadi və hətta mədəni mənzərəsini yaratmağa kömək etdi. Tarixən 18-ci əsrin sonu və 19-cu əsrin əvvəllərində Şimali Amerika və Avropada istehsal asanlaşdıqca Fabriklərə sahib olan insanlar istehsal işlə ilə məşğul olanların əməyindən küllü miqdarda pul qazanmağa başladılar. Təxminən bu dövrdə kapitalizm bu gün bildiyimiz sistemə bənzəməyə başladı. Kapitalizm şəxsi biznes mülkiyyəti ilə qazanc əldə etməklə üstünlük təşkil edən və həm əmək haqqının, həm də istehsalın azad bazar tərəfindən idarə olunduğu siyasi iqtisadi sistemdir. İndi bazar mütləq fiziki bir yer deyil. Bu daha çox alıcılar və satıcılar mal və xidmətləri mübadilə etdikdə və bu qiymətləri müzakirə etdikdə daxil olduğumuz münasibətə bənzəyir. Kimin səviyyə enerjisi üçün nə qədər ödəməyə hazır olduğu və ya bir ölkə oyunçusu üçün qiymətlərin nə qədər olduğu kimi və bu azad bazar adlanır. Lakin milli və beynəxalq səviyyələrdə hökumətlərin iqtisadi tənzimlənməsi üçün cazibələr var. Qarışıq kapitalist iqtisadiyyatı kimi tanınan kapitalizmin bu forması Onun məşhur tərəfdarı Adam Smith tərəfindən tanınmasa da, daha çox nəzəri cəhətdən bu haqda danışırdı və bunun bir çox başqa növləri də var. Məsələn, demokratik sosializm hələ də bazarda əmtə və xidmətləri satır, lakin əməyə necə münasibət göstərilməsinə dair sərhədlər yaradır. Hökumət demokratik yolla seçilir və onların həyata keçirdiklərini maliyyə siyasəti bu seçkilərin nəticəsidir. Lakin səhiyyə və ya təhsil kimi xidmətlərin dəyərinin müəyyən edildiyi bazarlar əvəzinə Dövlət xərclərinin və ya xidmət növünün dəyişdirilməsinə qarşılanan siyasətlər şəxslər üçün əlçatan olmasına məhdudiyyətlər yaradır. Dövlət səhiyyə, təhsil, qida və su resurslarına minimum çıxışı təmin etmək üçün vergiləri yenidən bölüşdürür. Bir çox Avropa ölkələri bu fikirdə bəzi dəyişikliyə əməl edir və bir çox ekspertlər 21-ci əsr Almaniyasının onlardan biri olduğunu söyləyirlər. Coğrafiyaçıların siyasi iqtisadiyyata verdiyi töhfələrdən biri kapitalizmin nə qədər dəyişkən olduğunu qeyd etməkdir. Kapitalizm fərqli yerlərdə fərqli görünür, çünki bazarların necə işləməsi, hökumətin onları necə asanlaşdırdığından və tənzimləməsindən asılıdır. Bu da fərqli demokratik strukturlara dəyişməyə meyllidir. Niyə bəzi xüsusiyyətləri bir yerdə görüb, başqa yerdə görmədiyimizi anlamaq istəyən bir intizam olaraq kapitalizmi öyrənmək iqtisadi coğrafiyanın əsas hissəsi olmuşdur. Beləliklə, bir yerin siyasi vəziyyəti bazarların necə tənzimlənməsində fərq yarada bilər. Əksər yerlərin ən azı bəzi təbii ehtiatlara çıxışı var. Yaxşı iş görə bilən insanlar mal və xidmətlərini onları almaq istəyən insanlara çatdırmaq üçün bir yolları var. Amma bəzi ölkələrin bazarlara çıxışı qeyri-bərabərdir. Malların necə daşınacağı isə siyasi qərardır. Məsələn, malların indi Bolqarıstan dediyimiz ərazidən keçməsi illər ərzində dəyişdi. 20-ci əsr boyu Bolqarıstan Almaniyanın ittifaqlarını izlədi. II Dünya müharibəsinin sonunda Şərqi Almaniya ilə Dəmirpərdə arxasında qaldı. Bu o demək idi ki, o 1940-cı illərin ortalarından 1990-cı illərə qədər Sovet İttifaqına müttəfiqi və birbaşa kommunist dövləti oldu. Kommunizm Karl Marks və Fridrix Engels tərəfindən kapitalist iqtisadi təcrübələrindən yaranan bərabərsizlikləri aradan qaldırmaq üçün təklif edilən bir fikirdir. Marks bu işi görən kütlələrin sonunda ayağa qalxması və sərvətin daha ədalətli bölüşdürülməsini tələb etməsi haqqında yazırdı. Nəzəri olaraq kommunizm xüsusi mülkiyyəti və mənfəədə əsaslanan iqtisadiyyatı ictimai mülkiyyət və bütün resurslara icma nəzarəti ilə əvəz etməyə çalışan bir siyasi iqtisad növüdür. Rusiyada əslində üsyan və vətəndaş müharibəsi var idi, lakin Marksın nəzərdə tutduğu bu değildi. O, zəhmətkeşlər tərəfindən idarə edilmədi və sonunda güc və sərvət fəhlələrə keçmədi əvəzində inqilab liderlərinə getdi. O zaman Sovet İttifaqından diktatoralar və siyasi sistemlər şəklində yayılan kommunizm dalğası var idi ki, burada bir lider gücə malikdir və bu hakimiyyət onların mələhzəsinə görə bölüşdürülür. Deməli, Marksın yazdqlarının tam əksidir. 2-ci Dünya Müharibəsinin sonunda kommunizmin yayıldığı yerlərdən biri də Bolqarıstan idi. Bolqarıstan Şərq blokunun bir hissəsi oldu və digər kommunist ölkələri kimi planlı iqtisadiyyat adlanan iqtisadiyyata sahib idi. Yəni hökumət malların qiymətləri ilə birlikdə nə qədər məhsulun istehsal edilməli olduğu və harada istehsal ediləcəyi kimi hər şeyi planlaşdırırdı və eləcə də əmək haqqını. Onlar həmçinin sosial məqsədləri iqtisadi məqsədlərdən üstün tuta bilərlər. Bu o deməkdir ki, onlar klinikada neçə tibb bacısının işləyəcəyinə, nə qədər çox tibb bacısının işləmək istediklərinə əsasən qərar verə bilərlər. Nəinki təlabata görə. Bolqarıstanın kommunist günlərində iqtisadiyyatı təsəssüslü fəaliyyətlərinə əsaslanırdı. Və hətta təfərrüatlı hökmət planlaşdırılması və nəzarəti ilə belə sərvətdə hələ də qeyri-bərabərlik çıxışı var idi. Çünki qərarlar insanların iradəsi və ya istəkləri, həmçinin onları rəhbərlik etmək üçün tələffü təklif siqnalları olmadan mərkəzi bir yerə qəbul edilirdi. Lakin keçmiş kommunist dövlətlərin heç də hamısı ən iqtisadi fəaliyyət növlərinə malik deyildi. Şərqi Almaniya kommunist olsa da, daha çox ikinci dərəcəli istehsalçı sahibi idi. Bu daha çox iqtisadi məhsuldarlıq üçün bir yer yaratdı. Qərb Almanyanın kommunizmə qarşı tampon yaratmağa kömək etmək, yüksək məhsuldar kapitalist iqtisadiyyat yaratmaq üçün beynəlxalq sərmayə və dəstək sayəsində Şərqi Almaniyadan iqtisadi cəhətdən daha məhsuldar idi. 1990-cı ildə Almaniyanın hər iki hissəsi birləşdirildikdə, Qərb iqtisadiyyatının gücü Şərqi Almaniyaya keçidə yüngülləşdirdi. Beləliklə, 1989-cu ildə Sovet İttifaqı və onun bölgədəki nəzarəti dağılmağa başlayanda və Berlin divarı yıxılanda Bolqarıstan kimi ölkələr kommunist olmağa dayandırdılar və digər siyasi iqtisadi sistemləri indiki halda da kapitalizmi qəbul etdilər. 1990-cı ildə Bolqarıstanda demokratik seçkilər keçirildi. Bu isə deməkdir ki, növbəti liderlər xalq tərəfindən seçildi. Həmçinin dövlətin nəzarətində olan qapalı bazardan azad ticarətə iştirak edən açıq bazara keçidin bir illik prosesinə keçdi. Bu deməkdir ki, mallar yalnız dövlətin əvvəlcədən təsdiq etdiyi ölkələr deyil, satılacaq malları olan istənlər ölkə arasında alınna və satıla bilər. Amma istər kapitalizm, istərsə də sosializm, istərsə də kommunizm olsun, bu iqtisadi təcrübələr nadir hallarda vahid olur. Təcrübədə olduğu yerdə, praktikada başqa iqtisadiyyatlar da var. Əslində dünyada işləyən insanların əksəriyyəti qeyri-rəsmi iqtisadiyyat kimi tanınan, dövlət və ya bazar tərəfindən tənzimlənməyən vəyə qorunmayan müxtəlif növ biznes və digər iqtisadi fəaliyyətlərdə işləyir. Və bu mütləq pis və ya gizli deyil. Bazarın bir hissəsi olmayan hər şey, məsələn, uşaq baxıcısı, icma bağçası, korporativi vəyə saçınızı kəstirməyə gələn dost qeyri-formal iqtisadiyyatın bir hissəsi ola bilər. Lakin qeyri-rəsmi iqtisadiyyatlar hökumətlər tərəfindən tənzimlənmədiyi və vergiyə cəlb edilmədiyi üçün onlara insan alveri vəyə narkotik ticarəti kimi görünməməyə çalışan fəaliyyətlər də daxil ola bilər. Üçüncü iqtisadiyyatlar da hər bir iqtisadiyyat ipə toxunur. Bu xidmət sektorlan hər hansı bir şeydir və dünyada ən böyük sektordur. Buraya səhiyyə, təhsil və hökumət kimi fəaliyyətlər daxildir. Uzun müddətdir hər yerdə mövcud olan bütün iş yerləri, istər Bolqarıstan, istər Almaniya, istərsə də başqa yerdə yaşadığımız hər yerdə adətən bizim aldığımız şeylərlə, gördüyümüz işlərlə vəyyə, qənaət etdiyimiz pulla birləşdirilən iqtisadi fəaliyyətlərin birləşməsidir. Və daha geniş miqyasda bunu dövlətlərdə yaşayır. Onlar qeyri-bərabər ola biləcək münasibətlər qururlar istər uzun tarixə malik dostluq olsun, istərsə də müstəmləki münasibətləri kimi daha ağrılı. Biz bunu növbəti dəfə daha ətraflı müzakirə edəcəyik. Növbəti videolarda görüşənədək.